Üç quzunun nağılı. Biri var idi, biri yox idi. Üç quzu var idi. Günlərin bir günü quzular analarından ayrılıb özlərinə ev tikmək üçün icazə istədilər. Anaları icazə verdi, ancaq dedi ki, balalarım, acgöz qurtdan ehtiyatlı olun. O tək gəzən quzuları yeyir. Bir-birinizdən ayrılmayın. Evinizi möhkəm tikin. Birlikdə tikin. Birlikdə yaşayın. Balaca quzularsa analarının sözünə qulaq asmadılar. Hər biri ayrı ev tikmək qərarına gəldi. Böyük quzu tənbəl olduğundan evini samandan tikir. Ortancıl quzu evi tez tələsi taxtadan qurur. Ən kiçik quzusa səbirlə daşdan tikir. Qalın taxtadan da qapı düzəldir. Aç göz qurt quzuların analarından ayrıldıqlarını eşidib onları axtarmağa başlayır. Əvvəlcə böyük quzunun evini tapıb qapını döyür. Aç qapını, quzu bala. Evini görməyə gəlmişəm. Quzu anasının sözünü yadına salıb qapını açmır. Bunu görən qurt samanları üfürüb dağıtmağa başlayır. Quzu yıxılan evdən çıxıb ortancıl qardaşının evinə qaçır. Ortancıl quzu tez qapını açıb böyük qardaşını içəri buraxır. Az sonra qurt gəlib evin ətrafında dolaşır. Görür ki, quzular qapını açmırlar. Başlayır evin divarlarını tərpikləməyə. Evin divarları bir-birindən aralanır. Qurt ağac gətirməyə gedir ki, evi tamam yıxsın. Qurt uzaqlaşan kimi quzular çıxıb kiçik qardaşlarının evinə doğru qaçırlar. Kiçik quzu işini yenicə qurtarmışdı ki, qardaşları təngə nəfəs gəlib çıxırlar. Hər üçü evə girib qapını bağlayırlar. Qurt qapını bağlı görüb bir neçə kələyə əl atır, amma heç biri alınmır. Evin divarlarını təpikləyib uçurmaq istəyəndə ayağı ağrıyır. Fikirləşir. Gərək gözləyəm. Yəqin birazdan qapını açıb çölə çıxarlar. Mən də onları yeyərəm. Beləcə quzular içərdə, qurt da bayırda xeyli gözləyirlər. Bu vaxt quzuların anası yanında qarabaşla balalarını yoxlamağa gəlir. Qarabaşı görən acgöz qurt qaçmağa başlayır. Qorxudan o qədər uzağa qaçır ki, onu bir daha oralarda görən olmur. Quzularsa analarının sözünə baxmadıqlarına görə bərk peşman olurlar. O vaxtdan quzular həmişə analarının sözünə qulaq asırlar. Sağ olun, evinizdə yaşayın.